Yanvarın 28-də Aşpanın qış sessiyasında Avropada media azadlığına və jurnalistlərin təhlükəsizliyinə təhdidlər adlı qətnamə qəbul edilib. Azərbaycan hakimiyyəti jurnalistlərə qarşı repressiyaları dərhal dayandırmalı, söz və media azadlığının təmin etməli, mətbuat azadlığı və təhlükəsizliyi sayəsində Avropa Şurası qarşısında götürdüyü öhdəlikləri yerinə yetirməsi üçün real addımlar atmalıdır, deyə qətnamədə bildirilib. Avropa Şurası Monitoring Komitəsinin Azərbaycan üzrə həmməruzəçisi Stefan Şennak Amerikanın səsinə deyib ki, Azərbaycanda mətbuat azadlığının durumunun yaxşılaşdırılması üçün qanun dəyişdirilməlidir ki, hökuməti tənqid edən həqiqətləri yazan jurnalistlər həbs olunmasın. Onun sözlərinə görə jurnalistlərin azad işləyə və məsələləri işıqlandıra bilmələri mühümdir. Stefan Şennak həmçinin Avropa Şurası Monitoring Komitəsinin Azərbaycan üzrə həmməruzəçisi olmaqla yanaşı, həm də media azadlığı və jurnalistlər üzrə baş məruzəçi olduğunu deyib. O deyib ki, Avropa Şurasına üzv ölkələrdəki hər bir jurnalistin həbsdən çıxması üçün mübarizə aparmalıdır. Hörmətli seçicilər, xalqımın dəyərli insanları, mən Rəhimov Elçin Akifoğlu, 29 sayılı səbai seçki dairəsinə sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq.